Güvəndən listening içiyə baxırıq. Birinci mətin sualını yenə birinci suala baxmırıq. Çünki bizə digərlər lazımdır. İkinci sualdan başlayırıq. Səhv olanlar soruşur. Tornadoes are responsible for 80 days each year. Don't develop from storms. Develop sözü açar söz. Are difficult to predict. Never occur in USA. Sonra keçirik üstdə. Tornado, how do tornadoes form? Necə əmələ gəlirlər? Develop sözü açar sözüm olsun. 4-də tornado sözün qarşısında işlənən sifət. 5-də the warning time for a tornado is usually warning time açar söz. Where do tornadoes mostly happen? Ən çox harda baş verir? Yaxşı, vururam listening-ə qulaq asasa edək. Mətni diqqətlə dinlədikdən sonra ona aid olan tapşırıqları yerinə yetirin. In the US, tornadoes are responsible for 80 deaths and more than for 80 deaths, yəni içində bir düzdür, bir də in the US dedi, 80 ölümdən asılıdır. Demək, harda tez-tez baş verilmiş? The US yazırsınız altıya. 1,500 injuries each year. Although they occur quite frequently. Gördünüz, they occur quite frequently, yəni tez-tez baş verir. Amma burada nə deyir? They never occur in the USA. Heç vaxt baş vermir. Bu səhvdir 4. Sonra tornadoes are difficult to predict. 2-də 3-ü dedim. Are difficult to predict 3-də düzdür. Bizdən səhv olanlar soruşur. Onda 2-4 qalmış or cavabı. Tornadoes develop from storms. Tornadoes develop from storms. 3-də B variantı açıq-açıq görünür. Bir də 2-də don't develop verdiyinə görə 2 səhv olmuş olur. Sonra keçirik digərlərinə. Bu arada tornado sözün qarşısında işlənən sifət soruşur. Difficult yaza bilərsiniz. Are difficult to predict deyir axı. Deməli, difficult yaza bilərsiniz. Day hamısını yazmıram sözün. Bir də responsible sözün yaza bilərsiniz. Məsuliyyət daşıyır. Məsuliyyətli deməkdir. Hər hansı birini yaza bilərsiniz, problem yoxdur. Tam yazmıram, sözlər uzundur. Sonra keçirik. But only some storms have the potential to become tornadoes. Meteorologists don't know where and when a storm will touch the ground and turn into a tornado. Today, the warning time for a tornado is usually just 13 minutes. Demək, nə dedi? 13 minutes, yəni 13 dəqiqə demək istəyir. Olmuş olacaq. Belə. Bütün testlərə baxdıq. Keçək indi. Birinci sual. Mətin nə haqqındadır? Injuries, yaralanmalar, meteorologist, USA, tornadoes təbii ki, tornadolardan söhbət getdi. Ancaq cavab olur D variantı. Bu qədər. Videonu bəyəndinizsə like etməyi, kanala abunə olmanın şərtlər bölməsində də öz fikirlərinizi bildirməyi unutmayın.